Beynəlxalq Alət Gününün təsis edilməsində əsas məqsəd dünya ictimaiyyətinin diqqətini müasir ailə ilə bağlı problemlərə cəlb etməkdir. Bununla beynəlxalq səviyyədə ailələr, onların rifahı, ailənin risk altına düşməsinin qarşısının alınması, həyat şəraitinin yaxşılaşdırılması kimi məsələlər gündəliyə gətirmək nəzərdə tutulub. Bu aksiya planetimizdə yaşayan bütün canlıların diqqətini bir daha ailə problemlərinin həllinə yönəlməyə xidmət edir. Müstəqil Azərbaycanda dövlət siyasətinin əsas prinsiplərinin formalaşması ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Ulu öndər milli mənəvi dəyərlərin qorunmasının vacibliyini vurğulayaraq deyib, Azərbaycan xalqının milli dəyərlərindən biri də ondan ibarətdir ki, uşağa diqqət, qayğı hər bir ailənin, hər bir insanın əsas vəzifəsi, mənəviyyatımızın əsas hissəsi olubdur. Ulu öndər Heydər Əliyevin ailə siyasəti Azərbaycanda bu gündə məqsədi yönlü surətdə həyata keçirilir. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva milli mənəvi dəyərlərin qorunmasına böyük diqqət və qayğı göstərdilər. Dövlət başçımız İlham Əliyev müasir Azərbaycanın həyatında ailə dəyərlərinin önəmini yüksək qiymətləndirərək demişdir. Ölkəmizin inkişafı, müstəqilliyimizin daha da möhkəmləndirilməsi üçün və milli dəyərlərin tam şəkildə bərqərar edilməsi üçün ailə dəyərləri daim yüksək olmalıdır. Bugün ölkəmizdə ailələrin rifahının daha da yaxşılaşdırılması istiqamətində mühüm tədbirlər həyata keçirilir. Dövlət ailə siyasəti Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamlarda bir sıra dövlət proqramlarında özünün uğurlu inkişafını tapmışdır. Ölkəmizin bütün sahələrdə əldə etdiyi uğurlar Ailə İnstitutunun inkişafında da öz təsdiqini tapmışdır. Beynəlxalq Ailə Günü BMT-nin Baş Assambleyasının qətnaməsinə müvafiq olaraq 1994-cü ildə qeyd olunur. Azərbaycan 2008-ci ildən bu ənənəyə qoşulub. Respublikamızda Ailə Bayramının qeyd olunması dövlət qadın siyasətinin əyani təcəssümüdür. Ailə dəyərlərin qoruyub saxlayaraq gələcək nəsillərə ötürülməsi, gənclərin yaşlı Ailələrə hörmət ruhunda tərbiyə olunması, ailədə sülh və dözümlülük mədəniyyətinin sağlam həyat tərzinin təbliği məqsədi ilə Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən Ailə Bayramı hər il müxtəlif bölgələrdə təşkil olunmaqdadır.